Ermənistan silahlı qüvvələri Azərbaycan ordusunun uğurlu əməliyyatları nəticəsində geri çəkildikcə əraziləri minalayaraq növbəti təxribat əməllərinə yol verməklə artıq yeni üsul və metodlardan istifadə edərək dinç sakinlərimizə qarşı cinayət əməlləri törədib. Baş Prokurorluğu mətbuat xidmətindən verilən məlumata görə 28 noyabr saat 15:20-də Azərbaycan Respublikasının vətəndaşları Hacıyev Şaşir Məhərrəmoğlu, Hacıyev Fridim Məhərrəmoğlu, Hüseynov Zülfüqar Adışirinoğlu, Hacıyev Elminaz Məhərrəm qızı və Adilzadə Zibeydə Şakir qızı Füzuli rayonunun işğaldan azad olunmuş aşağı Seyid Əhmədli kəndi ərazisində 90BL558 dövlət qeydiyyat nişanlı Toyota markalı avtomobillə hərəkətdə olarkən ilkin ehtimala görə tank əleyhinə minaya düşmələri nəticəsində həlak olublar. Dərhal prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə və meyitlərə baxış keçirilib. Məhkəmə tibbi ekspertizası təyin edilib. Digər prosessual hərəkətlər yerinə yetirilib. Faktla bağlı prokurorluq tərəfindən Cinayət Məcəlləsinin 100.2, 116.0.6 maddələri ilə beynəlxalq humanitar hüquq normalarını pozma və digər maddələri ilə cinayət işi başlanılıb və istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə həvalə edilib. Hazırda prokurorluq əməkdaşları tərəfindən intensiv istintaq hərəkətləri həyata keçirilir.